Sərhəddəki insidentlərin Qarabağla birbaşa əlaqəsi yoxdur. Qarabağda Rus məmurlarının vəsiyyət daşıdığı ərazidə vəziyyət sabitdir, təxribatlar qeydə alınmır. Reaksiya TV xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi sözçüsü Mariya Zaxarova bugün keçirdiyi brifinqdə deyib. O həmçinin vurğulayıb ki, ayrı-ayrı insidentlər azərbaycanlı və erməni hərbiçilərlə qarşılıqlı fəaliyyət əsasında operativ şəkildə həll olunur. Stat, Rusiya sülh məmurlarına qarşı hər hansı təxribat xarakterli fəaliyyət qeydə alınmır, deyə Zaxarova sözlərinə əlavə edib. Zaxarova qeyd edib ki, Rusiya Qarabağda dinç həyatın bərpa olunmasına, həmçinin Azərbaycan-Ermənistan arasında etimadın güclənməsinə tövbə verməyə hazırdır. Stat, Poçqaldı Azərbaycan-Ermənistan dövlət sərhəddinin ayrı-ayrı rayonlarındakı insidentlərin Qarabağ nizamlanması ilə birbaşa əlaqələndirilməsinə bir daha qeyd edirik ki, biz bunu belə qiymətləndirmirik. Hesab edirik ki, sərhəddəki insidentlərin Qarabağ nizamlanması ilə birbaşa əlaqəsi yoxdur və bu insidentlər Azərbaycanla Ermənistan arasında beynəlxalq hüquqi formalaşmış sərhəddin olmasının nəticəsidir, deyə Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi vurğulayıb.